Bakı Liman İncəsənət Mərkəzində təqdim olunan Bilinməyən Qəhrəmanlar adlı sərginin keçirilməsində əsas məqsəd dəniz və nəqliyyat sahələrində çalışan limançı, dəmiryolçu və dənizçi peşəsini seçən xanımların uğur hekayələrini fototəsvirlər vasitəsilə nümayiş etdirmək, həmçinin xanımların səlahiyyətləndirilməsi istiqamətində aparılan fəaliyyətlərə dəstək olmaqdır. Bununla yanaşı Azərbaycanda tarixən nəqliyyat və logistika sahəsinin inkişafında xanımların da mühüm rolunun olmasını təbliğ etməkdir. Sərgidə 40-a nümayiş etdirilir. Bilirsiniz ki, həm limançılıq, həm dəmir yolçuluq, həm də dənizçilik bunların hər biri ağır sahələr sayılır, nisbətən ağır sahələr sayılır və belə bir cəmiyyətimizdə stereotiplar var ki, bu sahələrdə xüsusən də kişilər çalışır. Amma Azərbaycanın qəhrəman xanımları göstərirlər ki, xeyir, onlar da Azərbaycan kişiləri, bəyləri qədər qəhrəmandırlar, qorxmazdılar. Azərbaycanda belə bir tədbirə dəvət edilməyim xoş oldu. Əsərlərin hər biri maraqlıdır. Xüsusilə də burada qadınların müxtəlif sahələrdə uğur qazandıqlarını görmək sevinç yaradır. Hər istiqamətdə gedən inkişafda qadınlar da yaxından iştirak edir. Bu tədbir kimi qadınlara həsr olunan digər tədbirlərdə də iştirak etmək istəyirəm. Beynəlxalq təşkilatların hesabatlarına görə dünyada dəniz xidmətləri sahəsində çalışan xanımların sayı 1,2% təşkil edir. Bakı limanında isə bu 7%-dir. Bakı limanı 2030-cu ilə dək xanımların limanda təmsilçiliyini 20%-ə dək artırmağı planlaşdırır. Təşkil olunan sərginin əsas məqsədlərindən biri də xanımların bu sahə üzrə də iştirakçılığının artırılması üçün aparılan işlərin ictimaiyyət arasında geniş təbliğ olunmasına töhfə verməkdir. Fərid Səlimov, Kamran Soduyev, Sevgi Əlizadə, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri.